dünya mediasını maraqlandıran məsələlərdən biri Rusiyadan müəmmalı şəkildə qətlə yetirilən müxalifət lideri Boris Nemtsovun qatillərinin kim olmasıdır. Nemtsovu öldürməkdə ittiham olunan keçən əsrli Rusiya vətəndaşı Zaur Dadayevin qətlə görə məsuliyyəti boynundan atması isə məsələni bir az da qəlizləşdirib. Bir qədər əvvəl Nemtsovu öldürdüyünü deyən Dadayev indi məcburi şəkildə hətta qorxu yolu ilə belə bir addım atdığını açıqlayıb. Dadayevin sözlərinə görə əgər o Nemtsovu öldürdüyünü deməsəydi, onu da dostu Beslan Şavanov kimi öldürəcəkdilər. Dadayev həmçinin dostu Ruslan Yusifovun sərbəst buraxılacağı vədlərinə aldanaraq cinayəti öz üzərinə götürdüyünü də deyib. Dadayevin üzündəki yara izləri hakimin nəzərindən qaçmayıb, təqsirləndirilən şəxs yaraların bu hadisədən əvvəl olduğunu deyib.